bunu hem acizliğini nümayiş etdirir. Azərbaycan hakimiyyəti bir tərəfdən ölkənin demokratik potensialını zəiflətməklə məşğuldur. O biri tərəfdən isə əlbəttə ki, hər hansı argument tapa bilmir. Acizlik sindromu yaşayır. Artıq şərləmə mexanizmi də layiqincə işləmir. Artıq bütün absurdları yoxlayıblar. Ona görə də belə bir absurd ittiham irəli sürüblər. Azərbaycan hakimiyyətinin Qubad İbadoğluna qarşı bu ittihamı irəli sürməsinə təsadüfi və bir epizod kimi baxmaq lazım deyil. Artıq son bir ildə Azərbaycan hakimiyyətinin demokratik düşərcəyə qarşı sistemli şəkildə artan mübarizəsini, repressiyasını biz görməkdəyik. Bu nədə ifadə olunur? İlk növbədə ölkənin ictimai-siyasi fəallarının ardıcıl şəkildə həbs olunmağında. Əli Əliyevin, Əvəz Zeynallının, Bəxtiyar Hacıyevin, Nazim Bəydəmirlinin həbs olunması, Abid Qafarovun həbs olunması, Xalq Cəbhəsinin fəallarından Əlzamin Salayevin, dünən Elxan Əliyevin həbs olunması və Xalq Cəbhəsindən olan siyasi məhbusların sayının 8 nəfərə çatması, siyasi partiyalar haqqında mürtəci qanun, mətbuat haqqında mürtəci qanun, Söyüdlüdə öz haqqını tələb eləyən yaşlı qadınlara qarşı repressiv münasibət, bütün bunların hamısı ümumi repressiya zəncirinin həlqəsi kimi baxılmalıdır. İlham Əliyev bu repressiyaları sərtləşdirməklə nəyə nail olmaq istəyir? Ona nail olmaq istəyir ki, post-Putin dövründə ölkədə demokratik açılım olmazsa olmaza çevriləndə ölkənin demokratik potensialı zəifləmiş olsun. Öncədən ölkənin bütün demokratik qüvvələrini zəiflətməyə çalışır. Ona görə də bu sistemli bir fəaliyyətdir. Partiyaların ləğvi kontekstində, buna çalışmaq kontekstində qiymətləndirilməlidir bu fəaliyyət və hesab edirəm ki, Azərbaycan cəmiyyəti də bunu məhz belə qiymətləndirməlidir ki, Azərbaycan hakimiyyəti ayrı-ayrı siyasətçini, alimi, ziyalını yox, bütövlükdə Azərbaycan cəmiyyətini hədəf götürür. Azərbaycan hakimiyyəti məqsədinə nail olurmu və olacaqmı? Hesab eləyirəm ki, məqsədinə nail olmur və ola bilməyəcək. Nəyə görə? Cəmiyyəti qorxutmaq istəyir, amma cəmiyyətin hiddəti daha çox artır nəinki qorxusu. Azərbaycan cəmiyyətini susturmaq istəyir, amma mən son günlərdə görürəm ki, danışanlar, etiraz eləyənlər çoxalıb, nəinki qorxub çəkilənlər. Beynəlxalq aləmi fakt qarşısında qoymaq istəyir ki, heç bir demokratik açılıma getməyəcəm, Azərbaycanla işləmək istəyirsinizsə, mənimlə işləməlisiniz, heç bir alternativə dözməyəcəm. Amma beynəlxalq ictimaiyyət bu tələbi qəbul etmir. Və biz ona görə də deyə bilərik ki, Azərbaycan hakimiyyətinin bu məqsədi real olmayacaq. Azərbaycan hakimiyyəti məqsədinə yetişə bilməyəcək. Azərbaycan cəmiyyətini susturmaq, zəiflətmək, bu repressiv reallıqla barışdırmaq mümkün olmayacaq və ona görə də mən əminliklə deyə bilərəm ki, Azərbaycan cəmiyyəti bu sınaqdan da üzü ağ çıxacaq. Azərbaycan cəmiyyəti indi nə etməlidir? İlk növbədə baş verənlər adekvat qiymətləndirilməlidir. Bəli, məhz şəxsən Qubad İbadoğluna qarşı, şəxsən digər ictimai-siyasi fəallara qarşı yox, Azərbaycanın demokratik qüvvələrinə toplu şəkildə repressiya olunduğunun hamı fərqində olmalıdır. Yəni, bugün kiminsə qapısı döyülmürsə, sabah döyüləcək. Hamı bilməlidir ki, biz bu repressiyanı durdura bilməsək, bu repressiya Azərbaycan cəmiyyətini durdurmağa çalışacaq. Deməli, biz hamılıqla nə etməliyik? Təşkilatlanmalıyıq, müqavimət göstərməliyik. Əsl zamanıdır o şuarın ki, hamımız birimiz üçün, birimiz hamımız üçün. Hamı fərqində olmalıdır ki, siyasi mənsubiyyətindən asılı olmayaraq, ictimai mövqeyindən asılı olmayaraq, bu repressiyanın hədəfi hər bir demokratik ruhlu azərbaycanlıdır. Ona görə də hesab edirəm ki, birinci, bax, bunu biz bütün yüz minlərlə insana çatdırmalıyıq. İkincisi, ölkənin hazırda siyasətin içində olan demokratik potensialı daha yaxşı təşkilatlanıb, daha yaxşı birləşib, daha yaxşı həmrəy olub, müqaviməti təşkil etməlidir. Necə ki, məsələn, bu günləri biz bunu görürük. Yaxşı bir vəziyyətdir. Biz
tam olarak ölkənin demokratik qüvvələri, burada görürsünüz ki, Qubad bəyin Müdafiə Komitəsinə rəhbərliyi Milli Şuranın sədri hörmətli Cəmil Həsənli həyata keçirdir. Milli Şuranın rəhbərliyi komitədə təmsil olunur. Burada hamımız varıq. Xalq cəbhəsi Qubad bəyi birbaşa özünün üzvü kimi o səviyyədə müdafiə eləyir. Biz heç bir fərq qoymadan bütün Azərbaycanı belə həmrəyliyə çağırdı. Yəni bu yalnız bizim tərəfimizdən nümayiş olunmamalıdır. Bütün Azərbaycan tərəfindən belə bir həmrəyli nümayiş olunmalıdır. Və nəhayət, bu günə qədər siyasətə və ictimai fəaliyyətə qoşulmayan kəsimədir mənim müraciətim. İndiyə qədər həmin o elm adamları, alimlər, ziyalılar, xaricdə təhsil alan, xaricdə işləyən insanlar, onlar İndiyə qədər düşünürdülər ki, hər necə olsa dişsizlə keçər. Hər necə olsa dişsizlə ölkədəki vəziyyət həmin bu ictimai siyasi fəalların, partiyaların hesabına dəyişəcək. İndi onlar başa düşməlidirlər ki, onlarsız alınmır. Hamı qoşulmalıdır prosesə. Hamı. Mən ölkənin hələ də özünü ziyalı hesab eləyən insanlarına, diplomlu olanlara, yaradıcı işlə məşğul olanlara yox. Gerçək ziyalı olan, millət üçün özünü nur sayan insanlarına müraciət edirəm. Susmaq zamanı deyil. Hamı mövqe bildirməlidir. Vacib deyil ki, siz Qubad bəyi şəxsən tanıyasınız, şəxsən onunla həmrə yaxın olasınız. Siz bir Azərbaycanı sevən insansınızsa, indi susmaq yox, danışmaq, etiraz eləmək zamanıdır. Mən ölkənin xaricində təhsil alan, yüksək təhsilli, müxtəlif aparıcı təşkilatlarda təcrübə keçən, işləyən, savadlı soydaşlarımıza müraciət edirəm. Görürsünüz ki, ölkəni necə bir zülmətə aparmaq istəyirlər. Mən başa düşürəm ki, sizin çoxunuz özünüzə ölkənin gələcək kadrları kimi baxırsınız və inanırsınız ki, ölkədə dəyişiklik olandan sonra sizin də elminizə, qabiliyyətinizə, təcrübənizə ehtiyac olacaq. Amma bu gedişlə sizə bu ölkənin ehtiyacı olmaya bilər. Çünki bu ölkəni qaranlıq zülmətə qərq eləmək istəyirlər. İndi əlinizi daşın altına qoymağın zamanıdır. Səsinizi ucaldın. Yaşadığınız ölkələrdə, olduğunuz akademik çevrələrdə, sosial şəbəkələrdə hamı səsini ucaltmalıdır. Və nəhayət, Azərbaycanda yaşayıb, hələ də bu günə qədər siyasi proseslərdə iştirak etməyən soydaşlarımıza müraciət eləyirəm. Sizsiz alınmır, əziz həmvətənlər. Bu siyasət meydanında, mübarizədə, azlığınızda qalıb, bu hökumətin represiyalarının bütün zərbələrini üzərinə götürən insanların tək başına sizsiz gücü çatmır ki, ölkəni xilas eləsin. Əlimizdən gələn eləyirik. Baxın, artıq təkcə xalq cəbhəsinin indi bu gün 8 aparıcı funksioneri həbsdədir. 40 nəfər son illərdə azadlığa çıxıb. İndi nə qədər danışdıq ki, Qubad bəy başda olmaqla tanınmış ölkənin siyasətçiləri, ictimai siyasi xadimləri mübarizə nəticəsində həbs olunurlar. Amma biz kütləvi olsaq, bizim üzərimizə gələ bilməzlər. Əgər görsələr ki, bütün Azərbaycan narazıdır, ölkədə dəyişikliyi bütün Azərbaycan istəyir, o zaman belə eləməyin faydası olmadığını dərk edərlər. Ona görə də mən hər kəsi ictimai siyasi prosesə qoşulmağa çağırıram. Bugün hökumətin hədəfində olan real müxalifət partiyalarına üzv olmağa çağırıram. Mövqe bildirməyə çağırıram. Heç nəyə gücünüz çatmırsan, heç olmasa sosial şəbəkələrdə mövqe bildirməyə çağırıram. Yetər ki, susmayın. Yetər ki, ölkədə irticanın at oynatmasına gözünüzü yummayın. Yetər ki, məndən ötsə də, qardaşıma dəysə də, mənim başım salamat olsun düşüncəsi ilə özünüzü qorumaq haqqında düşünməyin. Təcrübə göstərir ki, belə represiv rejimlərdən ən ağır zərbələri siyasətə qoşulmamaqla özünə təsəlli verən bizim soydaşlarımız alırlar. Heç düşünməyin ki, siyasətə qoşulmamaq sizi bu represiyalardan, bu haqsızlıqdan qoruya bilər. Qətiyyən, ölkəni əl-ələ verib xilas etməliyik. Qubad bəy başda olmaqla bugün həbsdə olan bütün siyasi məhbusları azad eləmək Azərbaycan xalqının əlindədir. Bəli, dünya birliyi mövqe bildirir, sağ olsunlar. Amma Azərbaycan xalqı tərəfindən gerçək və kütləvi etiraz mövqeyi ifadə olunmalıdır. Sağ olun, diqqətinizə görə. Sağ olun. Əlbəttə, Azərbaycan bütün qarabağın narkotik ithamiyyə həbs olunmasına münasibət edilir. Deməli, dindarların kütləvi şəkildə həbs olunması ilə bağlı Milli Şuranın xüsusi bəyanatı var. Təbii ki, pisdir münasibətimiz. İnsanların kütləvi şəkildə dini inancına görə həbs olunmasını pisləyirik. İnsanların hər birinin ciddi şəkildə o irəli sürülmüş ittihamların araşdırılmasını tələb edirik. Konkret cinayəti sübut olunmayan hər bir insanın, o cümlədən dini inancına görə həbs olunmuş insanların azad edilməsini tələb edirik və bu barədə bizim ortada aydın və rəsmi mövqeyimiz var. Milli Şuranın rəsmi bəyanatı var. Sağ olun.
Özünü aparabilmirsen elə bil cəmiyyət içində. Qida dilmi çək. Növbe ilə. Növbe ilə də, amma bir-birinə şərait yaratmaq lazımdır, yox. Təpi atmaq yox. Deməli, İlham Əliyev ayırmalı. Nə qədər gec deyil dayanmalı. Adam nə qədər Putinə ümid edərək bu xalqı əzəcək, xalqın mənafeyinə qarşı zidd fəaliyyət göstərəcək, ölkəni inkişafdan qoyacaq. Baxın, sonuncu həbs Quba Dibadoğlu və İlham Əliyev həbsidir. İlham Əliyev bununla dünyaya ardıcıl mesaj verir, ardıcıl mesaj verir ki, Dağlıq Qarabağ ermənilərinin bizdə heç bir halda hüquq çərçivəsində yaşamasına mən imkan vermişəm. Mən özümün vətəndaşlarımla belə davranıramsa, dünya birliyi buyursun, indən fikirləşsin ki, Dağlıq Qarabağ erməniləri Azərbaycanda sıravi vətəndaş kimi yaşaya bilməyəcəklər. Çünki mən dünyada tanınmış böyük bir alimi bu cür həyasızcasına, bu cür absurdcasına şərri həbs atıramsa, 30 il müharibə elədiyim ermənilərlə nə cür davranır? Adamın məqsəd yönlü siyasəti bundan ibarətdir. Dayanmalıdır. Putin gedəcək, 100% gedəcək, zamana bağlı məsələdir. Rusiya uduzacaq və sonu dayanmaq lazımdır. Yəni, nə qədər bu halda qarşı elə zülm edəm? Ölkədə məhkəmə yoxdur. Bir sual verirsiniz ki, ümidiniz varmı? Mən nəyə ümid edə bilərəm? Burada məhkəmə yoxdur. Hakim uzaqbaşı, mantiya giymiş bir şəxs Azərbaycan vətəndaşıdır. Bu cür hadisələrdə, bu cür proseslərdə prezident aparatından gəlmiş qərarı açıb elan edir və gedir. Bu məhkəmənin sədri də daxil olmaqla bir nəfər müstəqil məhkəmə yoxdur ki, qanunun və vicdanın səsinə qulaq asıb qərar versin. Sözsüz ki, siyasi sifarişdir. İndi mən bilmirəm, hökumət nə qərar verib ki, o baxın, dünya birliyi tərpənir. Artıq 4 böyük ölkənin, Almaniyanın, Fransanın, Böyük Britaniyanın və Amerikanın səfirləri bəyanat veribdir. Düzdür, bizim baxıram dostlarımız çox üzülürlər ki, yumuşaq deyiblər. Təbii yumuşaqdır, mən də istərdim çox sərt olsun, amma bu platformanın özü çox güclüdür. Belə bir hadisə, mən xatırlamıram nə vasıl olursa da, amma hər halda çox ciddi hadisədir. Bu hökumətə ciddi bir mesajdır ki, bax, mən sizə rahat yolunu təklif edirəm. Siz daşa tənizdən dökün, Qubad bəy və digər siyasi məhbusları azad edin. Yəqin ki, hökumət bu təklifə qulaq asmasa, ümid edək ki, ardı da gələcək. Və biz nə qədər gözümüzü belə hallarda qərbə tutməliyik ki, görək, oradan bizi dəstəkləm olacaq. Axı, xoşbəxt olmaq, azad olmaq bu xalqın özünə lazım. Bu xalqın vəzifəsidir. Mən baxıram, hamı qərbi söhür, hara baxırlar. Biz qərb üçün azad olmaq? Biz qərb üçün firavan yaşamaq? Özümüz üçün yaşamaq? Biz öz övümüzü, özümüz təmir eləməliyik. Ona görə biz özümüz üçün bir azad, hüquqi bir cəmiyyət qurmalıyıq. Buna çalışmalıyıq. Quba Dibadoğlu'nun həbsi sonuncu siqnal olmalıdır. Cəmiyyətin səbrini daşdıran sonuncu damla olmalıdır. Həvəsdir, bəsdir. Bu qədər aşağılıq şəkilində, alçaldılmış şəkildə yaşayan cəmiyyət gələcəkdə toparlana bilməz. İlham Əliyev fəxrlə deyir ki, bizdə müxalifət yoxdur və olmayacaq. Təsəvvür edin, hansı dövlətdə rəhbəri fəxrlə deyə bilər ki, bizdə kitabxana yoxdur, xəstəxana yoxdur, məktəb yoxdur, internet yoxdur. Bizdə müxalifət yoxdur demək ona bərabərdir. Normal dövlətlərin mütləq müxalifət olmalıdır. İstənilən dövlət rəhbəri, başqa dövlət rəhbəri durub şəxslə deyə bilər ki, güclü iqtisadiyyatım var, güclü ordum var, güclü səhiyyəm və güclü müxalifətim var. İlham Əliyev düzdür, yalançı rəqəmlər sadalidir, iqtisadiyyatla bağlı, səhiyyə ilə bağlı. İlham Əliyev durub hansı beynəlxalq tədbirdə deyə bilər ki, bizdə güclü müxalifət var. Avtobus müxalifəti heç kəs qəbul edən müxalifət anlayışını aşağı salır, aşağılayıbdır o adam. Bu adamın təfəkkürü yerindən. O dövlət rəhbəri postuna adekvat deyil, bu hələ yumuşaq. O vətəndaş mövqeyinə adekvat. Adamın danışıqları yerində deyil. Bir məntiqli, bir mənafiyə uyğun söhbəti, hərəkətləri yoxdur. Bir daha İlham Əliyevə müraciət edir. Dayandır bu pis gedişatı. Nə varsa dayanmaq lazımdır.
gerek işler o yere çatsın ki cəmiyyət üçün də böyük fəlakətlər yaşasın. Şəxsi sənin özün üçün də dayanmaq lazımdır. Kifayət qədər həyat qurubsunuz, talibsiz, yığıbsınız, belə bir probleminiz yoxsa. Mənə də gəl dayanmaq lazımdır və bu indi görək də məhkəmə ilə bağlı hansı siyasi qərar olur. Mən də səbir çəkmək istəyirəm. Kubat Bey müdafiəsinin siz əsasən xarici əlaqəniz var. Kubat Bey xaricdə necə müdafiəsinin bir fərdi? Əlbəttə Yesarlar şairəm. Kubat Bey'in 23-də şartlı bir ittihamla çox kısa müddətdə beynəlxalq aləmə yayılıb bu məlumat, etiraz deməliyim, açıqlamaları, bəyanatları alınır. Bilirsiniz ki, Avropa Birliyi Kubat Bey'in dərhal azad edilməsi barədə açıqlama verdi. Amerika Dövlət Departamentinin açıqlaması oldu. Bakıda deməliyim, Avropa ölkələri və Birləşmiş Ştatların səfirlərinin birgə açıqlamaları oldu. Yəni, bu günləri və dünənləri mətbuata, yəni yandaş mətbuata, hökumət mətbuatına diqqət edirsəniz, onlar bu qərb ölkələri səfirlərinin birgə açıqlamasından çox əndişələniblər və əslində düzün deyim ki, bu yandaş mətbuatda Kubat Bey'in həbsi fonunda qərb dəyərlərinə qarşı açıq bir mübarizə edir. Yəni, bundan istifadə edərək, yəni qərb ölkələrinin, siyasi dairələrinin, insan hüquqları təşkilatlarının Kubat Bey'i müdafiə etməsinə qarşı Azərbaycanda qərb dəyərlərinin gözdən salınması kimi bir prosesidir və dünənləri bilirsiniz də, dünyanın iqtisadiyyat və siyasət üzrə ən böyük məktəbi London İqtisadiyyat və Siyasət Məktəbidir. Amerikanın prezidentlərinin və dövlət şahsının haradasa 30% buranı qarıqdır. Britaniyanın baş nazirləri və nazirlərinin də aşağı yuxarı 50% London İqtisadiyyat Məktəbinin və Siyasət Məktəbinin yetirmələridir. Bu məktəb dünənləri İrada nümayişlərimizdir və Kubat Bey'in mən daha əvvəl də elan eləmişdim ki, kontraktı 6 ayın 30-unda qurtarırdı. Yəni, Kubat Bey London İqtisadiyyat Məktəbinin fəaliyyətdə olan dəvətli profesor kimi həbs edilmişdir. Sadəcə yay olduğu üçün və işlər başa çatdığı üçün, yay tətili başlandığı üçün Kubat Bey Bakıya gəlmişdi. Əslində, avqustun 20-sindən sonra gəlməliydi və ona da saxta bir qurama, bir ittiham irəli sürüldü. Bu, 204.1 pul kəsmək ittihamı. Kubat Bey'in London İqtisadiyyat Məktəbində və Amerika Universitetlərində okuduğu mühazirələrin bir hissəsi də İqtisadi maliyyət siyasəti və strategiyası ilə bağlı və öz yetirmələrinə halal yoldan pul qazanmağın yollarını öyrədən bir adamdır və necə ola bilər ki, dünyanın tanınmış universitetlərində maliyyədən, iqtisadiyyatdan dərs deyən bir adam Azərbaycanda saxta pul kəsmək ittihamı ilə həbs olunur. Bu, ümumiyyətlə, rüsvayçılıqdır. Bir dəqiq gözümü deyim. Düzün deyim ki, bütün ölkə qürur hissi keçirməlidir ki, Kubat İbadovlu kimi bir adam dünyanın ən birinci iqtisadiyyat və siyasət məktəbində dəvətli professor kimi işləyir. Bu Azərbaycandan ikinci bir belə adam yoxdur. Bununla qurur keçirmək əvəzində adama hücum avara bir iddiam birəli sürürlər. Qurur keçirmək iddiamı. Və mən bir məsələni demək istəyirəm ki, söhbət Azərbaycan manatının kəsilməsindən yox, dolların kəsilməsindən gedir. Dünyanın harada olmasından asılı olmayaraq, dolların kəsilməsi, şaxta yoldan kəsilməsi Amerikanın milli atributuna qarşı bir təqribatdır və dünyanın harada olmasından asılı olmayaraq Amerikanın o məsələyə müdaxilə etmək hüququ var. Ona görə də hələ bilinmir bu işlərin axırı nə olacaq. Mən elə bilirəm ki, son günlər
hükümetin 56 mətbuatında Qubadbaya karşı aparılan kampaniyada bu postu keçmək demiyorlar ki, aradan çıxıbdır, indi daha çox petro təbliğatı yaparlar. Nə bilim, Qubadbayın nə vaxtsa işlədiyi bir məktəbdə hansısa profesör deməli, FETÖ hadisəsi ilə bağlı təqibə məruz qalmış, o keçmiş tələbəsi müdafiə edir də bu Qubadbaya nə dərdi var. Bundan Qubadbaya qarşı bir kriminal kimi istifadə etməyə çalışırlar və bizim üçün yazırlar ki, güya Qubadbay və mən Amerikadan böyük həcmdə qrantlar almışım. İndi Qubadbaya əlimiz yetişmir, amma mən sizin qarşınızda bəyan edirəm ki, nə Amerikadan, nə də qeyri bir ölkədən, nəinki böyük həcmdə, heç kiçik həcmdə də bir şey almamışam. Ümumiyyətlərin qrant, heç vaxt qrant əsasında işləməmişəm. Hətta Bakıda Soros fondu fəaliyyət göstərəndə bizə, mən bordun üçü olmuşam ki, hər ay 200 dollar əmək haqqı yazırdılar. Mən ərzə yazıb bu əmək haqqından da imtina eləmişəm və ictimai əsaslarının işlədiyimi bildirmişəm. Cəmil bəy, belə deyirlər ki, əslində Qubad İbadoğlu İngiltərədə yaradılan bir təhsil fonduna görə saxlanılıb və həmin fondun həm təsisçilərindən biri də sizsiz. Deyilənlərə görə güya İngiltərədə və digər offshor ərazilərdə olan Azərbaycan məmurlarına məxsus nələrinsə satılıb həmin pulların məhkəmə yolu ilə güya həmin fonda veriləcəyi deyilir. Dünya praktikasında belə bir şey yoxdur axı, yox? Əlbəttə yoxdur, bu tamamilə cəfəng bir uydurmadır. Birincisi ki, fondun varlığının yeganə nişanəsi bir ay bundan qabaq qeydiyyatdan keçməsidir və qeydiyyat sənədidir. Bundan başqa fondun bir şey yoxdur. Və o fond nə ilə təhsil yardım edəcəkdir? Təhsilçilər fond işlədə bilməzdir. Fondun icrası direktoru olmalıdır, fondun bordu olmalıdır, sekretarı olmalıdır. Hələ onlar yox idi, hə? Hələ bunların heç birisi yoxdur. Yəni, elə gəlir ki, biraz Azərbaycan hakimiyyəti biraz tez əndişəyə düşürdür. Biraz tələsirlər, çünki fond ifadəsi bunların dünya görüşündə, fikrində pul kimi asılıdır. Yəni, sosial şəbəkədən oxudum bunu, yəni. Cəmil bəy, nə siyasi fəaliyyəti ilə Qubadbayı həbs eləmədilər, saxta pullarına həbs elədilər. Axı, Qubad bəyin siyasi fəaliyyəti və deyək ki, müxalifətçilik fəaliyyəti ilə həbs olmanda bunun güya siyasi mülahizələrlə olduğu açıq şəkildə özünü ifadə edəcəkdir. Bunlar istəyirlər ki, qeyri-siyasi fəaliyyəti ilə Qubad bəyi həbs eləsinlər və bu da gəldi suya düşdü. Yəni, bu saxta pulu, nə bilim, bu 3-4 dəfə həbsdə yatıb çıxan adamlar bunu yiyə bilərlər və necə ki, vaxtı hesab etməyi deyilirlər. Amma bu ittihamın heç bir əsası yoxdur. Mən təxmin edirəm ki, yaxın vaxtlarda bunlar əgər Qubad bəyi azad eləməsələr, ayrı bir ittihamlar irəli sürəcəklər və çox ehtimal ki, bu da FETÖ şəbəkəsi ilə bağlı olacaq. Çünki Müsavat qəzeti, yeni Müsavat qəzeti həşir qaldırıb ki, Qubad bəy FETÖ-çudur. Cəmil bəy, bugünə qədər ümumiyyətlə Qubad İbadoğlunun məhkəməsi keçiriləndə də və evində axtarış aparılanda da Azərbaycan müxalifəti və ümumiyyətlə hüquq müdafiəçiləri görünmədilər. Sizcə bu nə ilə bağlı? Onlar özlərinə təhlükə hiss edirlər, ya necə? Mən sizin sözünüzlə razı deyiləm. Niyə? Mən olan deyirəm. Yox idilər. Sizin sözünüzün qabağında mən oradaydım. Sizi demirəm. Mən müxalifət hesab eləmişəm. İndi biz siz müxalifətsiz də deyək ki, bəs başqa partiyalar da var axı. Nə Müsavatdan oldu, nə digər partiyalardan oldu. Halbuki o Müsavatdan ayrılıb. Tofiq Yaqublu Müsavatdan deyil. Valla, mən Tofiq Yaqublunu daha çox cəhbəçi kimi tanıyıram artıq. Həmin gündə. Belədir yəni. Həmin gündə. Ən çox Milli Şurada və cəbhənin yanında olur. Düz söz indi biraz acı olar, yəqin incəyəsiz məndən. Bir baxın, görün burada nə qədər aparıcı müxalifət partiyalarının nümayəndələri var. Çünki bu şeylər hamısı kim bilirdi ki, Qubad bəyin evində nə vaxt axtarış aparacaqlar,
da durdu. Ya ofisinde ne baktın karşılaştın? Hemen çatmadım yani. Ben çattım artık bitip. Siz çatmadın ama o bir şeyler... Gördüm, hiç kimde yoktu. Bir Dilara Hanım vardı, bir de Hayat Yoldaş. O kadar. Yok öyle şey. Cemil Bey. Hal-hazırda kuvvet ya ben fikrimi tamamlamak isteyelim ki... Müdafiə komitəsi yaradılan gün müxalifət partiyalarına məlumat verilməmişdir. Sən verirsən imkan. Hamı jurnalist olub edilməmişdilər. Onlar məlumatlandırılmamışdılar müdafiə komitəsi yaradılan gün. Ona görə də biz biraz kiminsə haqqında hansısa fikri söyləyəndə biraz obyektiv olmalıdır. Buyurun. Fuat Bey'in hal-hazırda işlediği bir sektör. Bu nöbel elan olur. Bütün onun iş mükavlesinin zamanı uzadırlar. Bunun Fuat Bey'in azad olmasına her an sürekli efekt olacak. Bütün hallarda kömeği var. Biz Arif Bey ile birlikte, ikimiz de İktisat Üniversitesi'nin rehberliğine müracaat edildi. Fuat Bey ile hallı. Muhtarif teklifler yerleştirmiştik. Ve onlar operatif şekilde dünənləri Fuat Bey'in meselesini müzakirəyə çıxartdılar. Əvvəla açıqlama yaydılar. Britaniya Xarici İşlər Nazirliyi ilə sıx əlaqədə bu şaxta həbslə bağlı müzakirələr apardılar. Və eyni zamanda Fuat Bey'e çox mühüm mənəvi dəstək kimi Fuat Bey'in avqustun 20-sində başa çıxan mübarizəsi daha 2 il müddətə uzatdılar. Hesab edirəm ki, bu çox güclü dəstəkdir Fuat Bey'in nazirliyi. Qadınlar əl qaldırma, qadını vurma. Hal-hazırda məhkəmənin önündə xeyli siyasi fəallar var. Bunda ADF Partiyası üzvləri, Milli Şuranın fəalları, Milli Şura rəhbərliyinə daxil olan siyasi fəallar var. Eləcə də beynəlxalq səfirliyin, Azərbaycanda fəaliyyət göstərən səfirliyinlərin də nümayəndələri məhkəmə önünə gəlir. Bildiyiniz kimi bu tip məhkəmələr vaxtı keçirilir. Hal-hazırda vəkilləri gözləyirlər. Vəkillər çıxdıqdan sonra isə yəqin ki, açıqlama verəcəklər. Həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı. Thank you.